Son illərdə bölgələrdə də dəbdəbəli məzar daşlarına, qəbrüstü abidələrə daha çox rast gəlinməyə başlanılıb. Şimal bölgəsində ən çox Qubada belə hallar yaşanır. Qəbirlərə 3-4 min manat, hətta daha çox pul xərcləyənləri görmək olur. Rayon sakinlərinin və dinimizin bu məsələyə münasibəti necədir? Dəbdəbəli məzar daşları neçəyə başa gəlir? Cəfər Talıbın Qubadan hazırladığı reportajda bütün bu suallara aydınlıq gətirilib. İstəyək. Qubanın ən böyük qəbristanlığı elə Quba şəhərinin mərkəzində yerləşir. Son illərdə burada bahalı dəbdəbəli qəbirdaşlarına, qəbirüstü abidələrə daha çox rast gəlinir. Qara və ağ mərmərdən hazırlanan məzar daşlarına maraq artır. Bölgələrdə əksər insanlar yaxınlarının məzarına daha çox pul xərcləməyə üstünlük verir. Lakin heç də bütün Quba sakinləri məzarlara minlərlə pul xərclənməsinin tərəfdarı deyil. İnsan var kiminsə, indi imkanı çoxsa, indi o demək deyil ki, məsələn, yekə daş qoysun. Əvvəllər belə şey olmuyor. Bu dində qəbul olunan şey deyil. Bahalı qəbirdaşlar qoyurlar mərmərdən, ağ mərmərdən, rəngli şəkillərlə. Bunlar hansı ki, vaxt keçdikcə bunlar itib batmalıdır. Ancaq elə qəbirdaşlar bunlar da heç vaxt itib batan deyil. Əslində qəbir 7 qəbir olmalıdır, qəbir batmalıdır. Qəbirstanlıqlarda qəbirdaşların ətrafında raşotkalar qoyulur. Digər insanlar ölülərini dəfn edərkən keçə bilmirlər içəri. Qubada ən ucuz və sadə məzar daşının qiyməti 300 manatdan başlayır. Qara mərmər 2000-3000 manat arasında dəyişir qiymətləri ölçülərinə görə. Ağ mərmər 1000-2000 manat arasında. Mişar daşından olan material 300 min manat arasında. Quba şəhəri Cümə Məscidinin imamı Seyran Fərəczadə deyir ki, İslam dinində də dəbdəbəli məzar daşları qəbul edilməzdir. Dinimizdə baş daşlarının ölçüsü belə hədislərin dinlə tutuqindir o vaxt ki, ölçü baxımında bir zira, yəni bir dirsək, təxminən bir 70 santi olmalıdır. Baş daşların üzərində şəklin olması ümumiyyətlə qəbul olunmaz bir şeydir dinimiz tərəfindən. Digər tərəfdən də baş daşların bu hündürlükdə olması dinimiz tərəfindən qəbul olunmur. Nazirlər Kabinetinin qərarı ilə təsdiq edilmiş qəbristanlıqların sağlanması və idarə olunması qaydalarına əsasən, baş daşının hündürlüyü bir, eni isə yarım metrdən çox olmamalıdır. Həmçinin qəbrin ətrafı hasara alınmamalıdır. Cəfər Talıb, Səadət Ayazqızı, Sərxan Mirzəyev, Sənan Bəhrəmli, ATV Xəbər, Quba.